Şorabil gölü, Ardabil şəhərində yerləşən dünyanın şəhər-daxili təbii göllərindən biridir və Ardabilin ən gözəl bölgələrindən biri olan ən gözəl təbii və istirahət məkanlarından biridir. Şəhərin cənub-şərqində dəniz səviyyəsindən təxminən 1600 metr yüksəklikdə yerləşir. Bir neçə min illik tarixə malik bu təbii göl əvvəllər yüksək mineral duzlarına görə tamamilə şor idi, lakin indi suyun duzluluğu xeyli azalıb və hazırda göldə qayıq sürmək, balıq tutmaq, hətta bəzi hissələrində üzgüçülük etmək mümkündür. Gölün sahəsi təxminən 120 hektardır, orta dərinliyi isə 10-18 metr arasında dəyişir. Bahar və yay aylarında Şorabil minlərlə daxili və xarici turisti qəbul edir. Payız və qışda isə qarlı və buz bağlamış mənzərəsi ilə tamamilə fərqli, nağılvari bir gözəllik qazanır. Soyuq fəsillərdə pelikan, qu, ördək kimi köçəri quşların gəlişi və Ardabilin şiddətli soyuğunda gölün buz tutması ilə buz üzərində gəzmək imkanı Şorabili bu vilayətin əsas turizm simvollarından birinə çevirib.